cemaat, bizim o imiş vardı ha, o dayısı ölen, qəbristanlıqda qiymət salmağa çalışan imiş, hə? Onun başına da gelmeyen kalmayıb. Yazıq yenə ölməmiş qutardı. O gün dükkanların birinden aldığı piraşkinin içindən kərkadan buynuzu boyda bir şey çıxıb. Yox, bir qaş qaldı! Sümük desən sümük deyil, taxta desən taxta deyil. Paşdiyi təzə doğulan kərkadan buynuzu boyda bir şeydi. İndi mən ölməmiş qutardı deyirəm. Ölməmiş deyəndə ki, axı o piraşkini yeseydi azı bir boğaz əməliyyatı keçirməli olardı. Yox, yox. Bir dişinə pulum qoydurmalı olacaqdı. Axı, bu kişi yazıqdır. Həm pulu gedir, həm də ki, özünü soyur. Vallah, bravo. Bərəkallah, halal olsun. Başqa nə demək olar ki? Elə bir supermarket yoxdur ki, ora ürəyin rahat girəsən. Məhsul alırsan Allah Allahla. Kassaya gedirsən, o da Allah Allahla. Məhsul çəkdirirsən, dörd göz olursan ki, şoranın yerinə burma bulku qiyməti, fındığın yerinə də qoz qiyməti yazmasınlar. İndi yeyəndə də gərək 5 gözümüz olsun. Siquşgildə deyirlər ki, Bərdədə sürücü polisin əlindəki bort kompüteri alıb qaçmağa çalışıb. Amma qaça bilməyib, indi işi məhkəmədədir. Bundan sonra o daha ağ gün görməyəcək. Öz adam məhkəmədə sürücü vəzifəsində çalışırmış. İşin içində olan adam olasan və belə bir səhv eləyəsən. Siquş deyir ki, az neynəsin, yazıq istəyirmiş ki, məhkəməyə cərimə gəlməsin də. Deyirəm ki, indi yaxşı oldu, özü məhkəməli olub. Nəysə, sözüm onda yox. Xəbəri eşidəndən ağlımda bir dəli fikir dolaşır ki, mən də bu metroda eskalatorların birin bağlayıb, obrin açan xalaların putqasını dağıdam, qaçam. Əşi, hər gün yerin altında tıxaclı ürəyimiz partlayır. Bu xeyri sənin ağlı vardan gəldi. Yapon qida markalarından biri dünyanın ən bahalı dondurmasını hazırlayıb. Qiyməti 6380 dollar olan dondurma Guinness-in rekordlar kitabına düşüb. Bəs o əjdahadan niyə bizdə yoxdur? Aa, vallah lap yandım töküldüm. Belə də xəbər olar, bu da xaricilərdə. Qiymət məsələsi ki, bizim dünyada heç kimdən geridə qalmadığımız məsələlərdəndir. Necə ola bilər ki, heç olmasa ən bahalı dondurma bizə aid olmasın? Elə bunu deyib ağlaşırdım ki, uşaqlar dedi ki, az, dondurma qızıl yarpaqlarla bəzədilib. İtaliyanın Alba şəhərində istehsal olunan ağ trufle ilə hazırlanıb. Odur ki, sustum. Ah, ondan qara günün üçün saxla. Bu yaponları da başa düşmürəm də. Əvvəl-axır yiyəcəyin, sonunun nə olduğu bəlli olan balaca bir fragmentə qızıl yarpaq niyə qoyursan? Deyirəm, bəlkə biz də bəxtimizi qızıl suyuna salınmış yumurtayla sınayaq. Fidiş də deyir ki, maskaya görə ödənilən cərmələr geri qaytarılır. Şad xəbər olasan. Bizdə yox ha, Türkiyədə. Bilirsiniz niyə? Vətəndaşlar Konstitusiya Məhkəməsinə müraciət ediblər ki, tətbiq olunan cərmələr qanunsuzdur və məhkəmə də vətəndaşların tələblərinə haqq qazandırıb. Cəmaat ölsünün adına gələn cərməni sildirə bilmir. Bunlar da kef deyir. Dirinin ödədiyi cərməni geri qaytarırlar. Öz aramızda bu türklər də yaman olublar, ha. Göründü bunlara, sürmədikləri avtobusun küllü miqdarda cərməsi gəlsə, başqasının radarının cərməsinə görə sürücülük vəsiqələri əllərindən alınsa nələr eləyərlər. Bayraq olsun. Zaqatalada yerə iPhone döşədik. Siquş deyir ki, yola beton töküb, daş piltələr əvəzinə də iPhone-ları düzüblər. Zaqatalada iPhone-u. Ayaq altına vururlar, bura. Avalım, cəmaat Bakıda iPhone almaq üçün səhər 5-dən çıxıb növbəyə durur. Dükanın qabağında yaşlı cavanı cavan uşağı tapdalayır. Kreditə girib 5-6 sot torpağın puluna telefon alırlar. Siz də rayonda iPhone-u yerə döşürsünüz. Yəni, düz deyə, adam olduğu sübut eləmək üçün iPhone mütləqdir, amma day deməyiblər ki, onu ayağımızın altına döşəməliyik. Belə də ki, yaxşı eləyibsiz. Bir telefon ki, Android-lə girə bildiyin saytlara girə bilməyə, bir telefon ki, sanksiyalarla üzləşə, məsələn, Rus bankları ona sanksiya tətbiq eləyirlər. Bir andırla ki, ürəyin istəyən proqramı yükləyə bilməyəsən, məhdudiyyətləri ola, o nə telefondur? Fikirləşəndə ki, belə bir telefona bir ətək pul vermirsən, onu elə ayağın altına atarsan. Söz elə sən deyəndir. Nəyi qoyub, nəyi danışım? Bir qardaş Green Card udan bir xanımla fake toy eləmək fikrindədir. Bu toya da fake qonaqlar çağırırlar ki, əllərində toyun sübutu olsun. Çünki ikisinin də qohu məğrəbəsinin xəbəri yoxdur. Çox mübarək, subaylar üçün olsun. Toyun fake olmağına şok olmayın. Qaqaş deyir ki, toya 150 qonaq gəlsin və əli boş gəlməsin. Gəlin, toy pulunuzu yazdırın, yeyin, əylənin, gedin. Ay qurban olum, indi cəmaat öz qohumunu yolda görəndə başını o tərəfə çevirir ki, göz-gözə gəlməsinlər, birdən toya zada çağırar. Sən də deyirsən ki, toyuma gəlin, pul yazdırın.
Kimdir gəlib sənin toyva pul yazdıran? Hələ mən muzikantların, fotoqrafın, restoranın və s. və ilaxırının pulunu demirəm. Lazımdır sənə bu dar gündə bu qədər xərc. Eşitdiyimə görə robot həyat yoldaşları bu ildən ər evinə köçəcək. Sağ olsun Elon Musk, sonra bəyənmirsiniz kişini. Falsifidir bu mənim əzizim. Özü də bütün hallarda bu evlilik ətli qanlı gəlin almaqdan daha ucuza başa gəlir. Robot həyat yoldaşları almaq üçün cəmi cümü 3000 dollar başlıq parası verməli olursan. Yəni ki, 5100 manat. Hansı ki, 5100 manat normal gəlini gətirmək üçün elədiyin toyun restoranının puludur. Hələ bunun nişanı var, xınayaxtı mərasimi, gəlinin saç pulu, bala üçün harasa getməyin xərcini dilə belə gətirmirəm. Hələ gəlinin qırqızılını demirəm. Bunlar hamısı poldur, pol! Özü də, heç bir elə belə gəlinlər deyil ha. Hamısı bir-birindən gözəldir. İstəyirsən, lap onu ilə evlən. Bir-birindən gözəl həyat yoldaşların var və heç biri bir-birini qısqanmır. Əsl cənnət. Hər neysə, özünüzü düz aparın, gözüm üstünüzdədir.